ölkəmizə birbaşa hücumun istənilən potensial təcavüzkar üçün məğlubiyyətə və dəhşətli nəticələrə gətirib çıxaracağına heç kimin şübhəsi olmamalıdır. Yeni Avaz.com xəbər verir ki, bunu Rusiya Federasiyasının prezidenti Vladimir Putin televiziya ilə xüsusi müraciətində bildirib. Putin vurğulayıb ki, hərbi sahədə müasir Rusiya əsrinin dağılmasından və potensialının əhəmiyyətli hissəsini itirdikdən sonra belə bugün dünyanın ən güclü nüvə dövlətlərindən biridir və müəyyən üstünlüklərə malikdir.